Ben başa düşebilmirim ki bu eğer yalan danışırsa bu ümumiyyətlə ne oyundu? Niye yalan danışsın axı? Çünkü mene göre o vəfanı öldürməz. Aslında niyeti səni öldürmək idi. Güllə vəfaya dəydi. Mən indi günəşi gizlini evdən çıxardacağım. Başına gələcəkləri heç vaxt unutmamalıdırlar. Öz istəyin üçün başqasının həyatını heç əsərsən. Egoistsən, qorxaqsan. Olsun deyirəm ki, gəl sənə kömək eləyim. Anabı tapaq. Hər şeyi danışın. Ata Ocağı 16 fevral saat 22'de Xəzərdə.